Videoya baxan hər kəsdən xahiş edirik ki, kanala abunə olub, videoları bəyənib və yazmağı unutmayın. Bakıda dəhşətli hadisə baş verib. Sfera az xəbər verir ki, 46 nömrəli marşrut avtobusunda partlayış baş verib. Hadisə şahidləri bildiriblər ki, hadisə Köhnə Günəşli qəsəbəsində, sözgedən marşrutun sonuncu dayanacağında olub. Partlayış o qədər güclü olub ki, qəsəbənin uzaq ərazilərində dəyişib. Partlayışdan sonra avtobus tamam yanıb Xoşbəxtlikdən partlayış zamanı avtobusda sərnişinlər olmayıb